Zaur bəy, Azərbaycanla Ermənistan arasında Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasına dair danışıqlar yəqin ki, yaxından izləyirsiniz. Təəssüf ki, illər davam edən danışıqlarda ciddi irəliləyiş müşahidə olunmayır. Sizin bu məsələ ilə bağlı qənaətləriniz nədir? Təbii ki, izləyirik. Bizim işimiz icabı bu işlə yaxından məşğuluq, yaxından izləyirik bu prosesləri. Və nəticə olmadığı üçün səmərəsiz hesab edirik. Ümumiyyətlə, 25 il danışıq mənə görə doğru deyil. Və ən əsası isə mən düşünürəm ki, bu problemin adını biz özümüz də yanlış qoymuşuq. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi. Münaqişə iki dost, qonşu arasında söz münaqişəsi ola bilər. Ki, sözləri düz gəlməyəndə aralarında münaqişə yaransın. Amma bu münaqişə deyil, bu Ermənistanın Azərbaycana qarşı silahlı təcavüz edərək torpaqlarını işğal etməsidir. Məsələyə belə yanaşmaq lazımdır. Biz məsələnin adını kiçildirik, münaqişə qoyuruq, ondan sonra dünyadan ədalət gözləyirik, dünyadan doğruluq gözləyirik. Özümüz ilk öncə məsələyə doğru yanaşmalıyıq. Yəni, bu yüzdən də danışıqları da Azərbaycan dövləti aparır. Biz siyasətlə məşğul olmadığımız üçün bundan bağlı siyasi bir fikir bildirə bilmirik. Yəni, işimiz olmadığı üçün bizim fəaliyyət istiqamətimiz qeyri-hökumət təşkilatı və mediadır. Amma yenə deyirəm, səmərəsiz hesab edirik. Düşünürəm ki, problemin adını doğru qoymaq, doğru çağırmaq lazımdır ki, dünyadan da ədalət tələb edə bilək. Amma eyni zamanda həm də burada dünyanın, daha doğrusu beynəlxalq təşkilatların özünün də bu məsələyə ikili standartlarla yanaşması var. Məsələn, siz bilirsiniz, BMT-nin Avropa Şurasının müəyyən qətnamələri var, amma bu vaxta qədər bu qətnamələrin heç biri həyata keçirilməyib. Yəni, normalda Ermənistana sanksiyalar tətbiq olunmalıydı falan, amma bunların heç biri edilməyib, sadəcə bir kağız üzərində qalıb. Ona görə də o qətnamələri də mənasız və lazımsız hesab edirik. Yəni, bir şey heç bir nəticə vermirsə, nəticə olmayan iş necə doğru ola bilər, mənalı ola bilər, ona görə mənasız hesab edirik. Bugün dünyada informasiya müharibəsi gedir. Təəssüf olsun ki, bir çox hallarda Azərbaycan erməni informasiya təxribatının qurbanına çevrilib. Azərbaycan informasiya müharibəsində fəal iştirak edirmi? Mən sizə bir şey deyim, əgər biz Azərbaycan mediasını, televiziyalarını izləsək, bu qənaətə gəlirik ki, Azərbaycan informasiya müharibəsində çox güclü iştirak edir və ciddi nəticələr var, amma mən düşüncəmdən deyərdim ki, xeyr, yoxdur. Ümumiyyətlə, Azərbaycanda informasiya müharibəsi anlayışını belə bəziləri çox yanlış anlayırlar. Elə bilirlər, internet üzərindən Ermənistanı, erməniləri söyməklə informasiya müharibəsi aparmaq olar. Əslində, belə deyil. Məsələn, biz informasiya müharibəsini bugün eşitmişik, yəni bu son illərdə qavramışıq, son illərdə bundan məşğul, amma ermənilər 100 ildə informasiya müharibəsi aparırlar. Yəni, bilirsiniz də, 100 il qabaq internet yox idi. Yəni, bizim bunu anlayışımız yanlışdır, internetlə müqayisə edirik. Və bugün Azərbaycandakı informasiya müharibəsinə gəldikdə isə mən qənaətbəxş hesab etmirəm. Niyə hesab etmirəm? Çünki yenə deyirəm, hər şey nəticəyə söykənməlidir. Nəticə yoxdur. 25 il ərzində heç bir nəticə yoxdur. Məsələn, biz Qarabağda döyüşəndə ermənilər Azərbaycanın işğal olunmuş və hazırda bizdə olan, yəni bizim ərazilərimizin hər birinin demək olar ki, adlarını, domen adlarını alıblar. Amma biz nə etirik? Biz heç bir şey. Misal üçün, çox baxıram, mən internet medianı yaxından izləyirəm. Sırf Qarabağla bağlı, sırf informasiya müharibəsi ilə bağlı fəaliyyət göstərən internet resurslarımız barmaqla sayılacaq qədərdir, deyərdim. Bəlkə də 1-2 dənədir, onların da fəaliyyəti yenə edirəm. Qənaətbəxş deyil, çünki profil olaraq bir istiqamət götürməyib, çox şaxəli istiqamət götürdüyü üçün bu sahədə nəticə əldə edə bilmir. İzah edə bilirəm yəqin fikrimi. Və düşünürəm ki, bugün təkcə internet məkanında yox, ümumiyyətlə, bir çox sahələrdə informasiya müharibəsində Azərbaycan çox geridə qalıb. Baxın, 2015-ci ildə ölkə başçısı
media nümayəndələrini qəbul edəndə dedi ki, biz informasiya müharibəsində müdafiə mövqeyindən hücum mövqeyinə keçməliyik və çoxdilli internet resurslarının sayını artırmalı və olanlara daha da dəstək olmalıyıq ki, daha yaxşı fəaliyyət göstərə bilsinlər. Amma baxaq, bu görüşdən 2 il keçib hansı nəticələr var, hansı işlər var? Deyərdim, heç bir şey. Bilirsiniz, ümumiyyətlə, çox qəribədir ki, bizim ölkədə bir neçə adam, hər adam bir sahəni tutur, elə bilir ki, ondan başqa bu adam, başqaları bu sahəyə yaxınlaşa bilməz. Və bizdə bu sahədə belədir. Buranı da sanki monopoliyalarını alıblar. Başqaları bu işlə məşğul olanda, bunlar onu doğru hesab etmirlər. Düşünürlər ki, yox, bu adam məşğul olmalı deyil. Və ona görə də biz informasiya müharibəsində də uduzmuşuq, uduzuruq da. Çünki bizdə milli birlik və bərabərlik yoxdur. İnformasiya müharibəsində isə milli birlik və bərabərlik olmalıdır. Baxın, xaricdə ermənilər ola bilər ki, siyasi fikirləri üst-üstə düşməsin bir-birinin. Amma məhz özlərinin milli məsələlərində bir araya gəlib, bir nöqtəyə vurub eyni sözü deyə bilirlər. Amma bizdə bu yoxdur. Bizdə misal üçün, tutalım, siz informasiya müharibəsi ilə bağlı hər hansısa bir iş görürsünüz. Mən də görürəmsə, siz avtomatik məni düşmən kimi qəbul edirsiniz. Sanki mən sizin biznes sahənizə daxil olmuşam. Çünki hər şeyə o cür yanaşırıq. Biznes sahəsi kimi yanaşırıq. Ona görə də heç bir nəticə yox, fəaliyyət yox. Misal üçün, son illərdə mən sizə deyərdim ki, informasiya müharibəsi sahəsində Heydər Əliyev fondunun vitse prezidenti Leyla xanım Əliyevanın Xocalı Ədalət kampaniyasını çox ciddi bir nailiyyət hesab edirəm. Niyə hesab edirəm, onu da sizə qeyd edim. Bu, informasiya müharibəsi sahəsində atılmış ən ciddi addım idi. Yəni, ona qədər dünyanın bir çox ölkələrində heç Xocalını bilmirdilər, Xocalını soyqırım kimi qəbul etmə falan bu kimi fikirlər yox idi. Amma görürsünüz ki, həmin o kampaniyadan sonra, məsul kampaniyadan sonra artıq ABŞ-ın bir neçə ştatı Xocalını soyqırım kimi qəbul etdi. Bugün dünya artıq Xocalı haqqında məlumatlıdır. Hər il dönümlərində bütün dünyada bu kampaniya davam edir, gedir. Amma digər təşkilatlarımızı da mən ittiham etməzdim. Yəni, deyərdim ki, diasporlarda, qeyri-hökumət təşkilatlarda bu sahədə fəaliyyət göstərirlər. Amma onların gücləri məhduddur. Bilirsiniz ki, informasiya müharibəsi eyni zamanda gəliri olmayan, amma külli miqdarda pul tələb edən bir sahədir. Yəni, bu sahənin gəliri yoxdur. Ancaq səndən alır, sənə heç nə qaytarır. Sənə yalnız ideologiyanı qaytarır. Və ideologiya da elə bir işdir ki, bu damla kimi bir işdir. Yəni, görmüşsünüz o bir yerdə su damlayır bir daşın üzərinə, illərdən sonra orada bir oyuq açılır. Baxın, informasiya ilə işləmək, ideologiya ilə işləmək bunun kimi bir işdir. Damla ilə, belə bizdə bir misal var, üzr istəyirəm, deyir, iynə ilə gör qazmaq. Bax, informasiya müharibəsi, ideologiya budur. İynə ilə gör qazırsan, amma necə qazırsan? 25 ildə hələ heç biz ümumiyyətlə iynəni tapa bilməmişik ki, gör da qaza bilək. Çox təəssüf edirəm. Hansı ki, bu sahədə kifayət qədər məlumatlı, ixtisaslaşmış saytlar, təşkilatlar, insanlar bundan qabaq var idi, indi də var. Sadəcə həmin insanlar, həmin təşkilatlar, həmin media qurumları maliyyə çatışmamazlığı üzündən fəaliyyət göstərə bilmir. Elə biri bizim təşkilatdır ki, yaranmışıq, Azərbaycanda sırf informasiya müharibəsindən bağlı fəaliyyət göstəririk, amma bizim resurslarımız olaya, yəni maddi resurslarımız olmadığı üçün fəaliyyət göstərə bilmirik. Yəni, ürəyimiz istədiyimiz kimi fəaliyyət göstərə bilmirik. Eyni zamanda da təkcə maliyyədən də bir şey deyil, gərək dəstək də olsun. Mən sizə bir şey deyim ki, biz yeni yarananda, ötən ilin aprel aylarında, bilirsiniz, dünyanın ən böyük axtarış sistemi var, Google. Google-un Google Map əlavəsi var. Orada Azərbaycan əraziləri ermənilərin sonradan verdiyi adlarla göstərilir. Biz təşkilat olaraq bununla bağlı bir kampaniya başladıq, petisiya başladıq. Həmin petisiyaya o zaman Prezident yanında Gənclər Fondu, o zamanki Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi dəstək verdilər. Amma inanın, siz bilirsiniz, sosial mediadan bizim bir çox millət vəkillərimiz sıx istifadə edirlər. Mən onların sırf bu işlə əlaqədar olan birinə o qədər yalvardım ki, nə olar, sizin
axı əlinizdə bu boyda resurs var, sizin bu qədər izləyicilər var. Bir kəlmə yazın ki, mən bu petisiyanı imzaladım, siz də imzalayın, qoyun imza sayımız çox olsun. Adam deyir ki, icazə almışsınız, icazə olmasa eləyə bilmərəm. Yəni, görün bunların təfəkkürünə bax. Parlamentdə oturan, milləti təmsil edən millət vəkilinin təfəkkürünə bax. Mən milli məsələ ilə bağlı petisiya keçirdirəm ki, ay Google, ay şirkət, bu ərazilər mənimdir, sən bunu niyə erməni adı ilə təqdim edirsən? Bu adam bir icazə almışsınız, mən eləyə bilmərəm. Gələ mənə tapşırsınlar, sonra eləyim. Yəni, bunların təfəkkürü bundan ibarətdir. Mən çox istərdim ki, ölkədə milli məsələlərdə bu cür yanaşmasınlar ki, sən hardansa icazə almalısın. Yəni, siz milli məsələ ilə bağlı hər hansısa bir addım atırsınızsa, yenə edirəm, bizim siyasi baxışlarımız, fikirlərimiz fərqli ola bilər. Amma milli məsələdə bir araya gəlməliyik. Bir sözü deməliyik. Bizdə belə deyil amma. Bizdə gözləyirlər ki, hətta sən çox yaxşı iş görən ola bilərsən, mütəxəssis ola bilərsən, bu sahəyə lazımlı adam ola bilərsən, amma sənə yuxarıdan dəstək vermirlərsə, onda sənə heç kim işin eləməyəcək. Sən elə yerində sayacaqsan, yerində qalacaqsan. Bax, bu çox ağrıdıcı bir məqamdır. Amma yenə deyirəm, əsas məsələ odur ki, informasiya müharibəsindən bağlı fəaliyyət var, az da olsa var. Yəni, biz dərk etməliyik ki, hətta döyüşdə belə qələbənin 50%-ni informasiya təmin edir. Biz informasiya ilə işləyə bilməsək, heç bir şey əldə edə bilmərik. Belə yəni. Ermənilərin Azərbaycanın torpaqlarına təcavüzü nəticəsində 1 milyon yaxın vətəndaşımız öz torpaqlarına məcburi köçkün düşüb. Bu yerlərdəki milli mənəvi və maddi mədəniyyət abidələri yerə yersən edilib. Bu barədə həqiqətlərin dünyaya çatdırılmasında diaspora və vətəndaş cəmiyyətinin gördüyü işləri necə dəyərləndirirsiniz? Az öncə bu barədə qısa bir giriş verdim, indi davam etmək istəyərəm. Mən ittiham etməzdim ki, diasporalar işləmir, yəni qeyri-hökumət təşkilatları işləmir. Gücləri çatanı edirlər. Yenə də deyirəm, bizim gücümüz çox zəifdir. Çox təəssüf edirəm ki, ermənilərin iş adamları bu sahələrə heç gözünü qırpmadan pul verir. Bizim iş adamların, gedirsən, deyirsən ki, mən tutalım Qarabağla bağlı fəaliyyət göstərirəm də, mənə kömək eləyin, yəni çox cüzi bir məbləğ istəsən belə, inanın mənə, icazə almışsınız, buyur. Deyir, mən sizə dost kimi misal üçün kömək eləyə bilərəm, amma Qarabağla bağlı falan mən eləyə bilmərəm. Gərə mənə tapşırsınlar, elə eləyim. Buyurun. Bunu da dövlət onlara deməyib ki, tutalım, sizə yaxınlaşanda belə deyin. Bu adamların təfəkkürü bura qədərdir, belə işləyirlər. Başları bu cürə götürür. Yəni, dövlət sənə neyəcək ki, sən Qarabağla bağlı bir işə dəstək olsan, təbii ki, sənə sağ ol deyəcək. Yəni, bizdə çox yanlış bir anlayış var. Hər şeyi oturmuşuq dövlətdən gözləyirik. Dövlət bunu eləməlidir, dövlət bunu eləməlidir, dövlət bunu eləməlidir. Əslində bu işləri dövlət etməməlidir. Bu işləri iş adamları etməlidir. Böyük biznes sahibləri etməlidir. Bunun üçün milli qürur olmalıdır. Milli mənlik olmalıdır. Milli kimliyi olmalıdır adamın. Eləmirlər. Bizdə bu sahəyə heç demək olar ki, dəstəyi yoxdur. Yenə də dövlət Prezident yanında qeyri-hökumət təşkilatlarının dövlət dəstəyi şurası yaradıldı. İndi azdan çoxdan QHT-lər oradan qrant alırlar, layihə alırlar. Xaricdə layihələr icra edirlər. Bunun özü də bir nəticədir. İndi o layihələri pis edirlər, yaxşı edirlər, nəticə var, yoxdur. Bu məsələnin başqa bir tərəfidir. Əsas odur ki, başlanğıc var və bu istiqamətdə iş gedir. Amma mən çox istəyərdim ki, bu kimi sahələrə İş adamları dəstək olsunlar, böyük biznes sahibləri dəstək olsunlar, hansı ki onların gündəlik gəlirlərinin bəlkə də 10%-i bu kimi sahələrin aylıq gəliridir. Amma etmirlər, təəssüf edirəm etmirlər. Dedim də, deyirlər icazə almaz. Təşəkkürlər, çox sağ olun, Zabəli müsahibəçi, minnətdarım. Sağ olun.